Dəyərli izləyicilər, günümüzdə hamımızın əsas problemi kimyəvi məhsullardan çox istifadə etməyimizdir. Hamı orqanik məhsul axtarışındadır. Mən indi sizə möcüzəvi təsirləri olan bir şampun təqdim edəcəm. Buna keçməzdən öncə deyim ki, bizim marketlərdə aldığımız şampunların çoxu kimyəvi tərkiblidir və saç dərimizə, gözümüzə, birbaşa olaraq orqanizmə təsir edir. Əksəriyyətinin içində olan paraben maddəsi, hormonal təsirləri var. Amma qeyd etdiyim bu məhsul naftalandan, ağ naftalandan və zeytun yağından demək olar ki, istehsal olunub, dəyərli izləyicilər. Naftalan qoxusu gəlmir, çünki naftalanın özünə məxsus qoxusu olur, amma bütün müalicəvi təsirləri bax bu məhsulun içindədir. Hansı təsirləri var? Xüsusən də saç dərisinə dermatoloji müalicəvi təsirləri əvəz olunmazdır. Qıcıqlanmanı, qaşınmanı, kəpəyi aradan qaldırır, saçın tökülməsinin qarşısını alır. Eyni zamanda saça bir canlanma gəlir. Xüsusən də kimlər ki, o fen istifadəsindən və ya düzgün şampun istifadə etməyənlər ki, saçınız artıq belə deyək, öz keyfiyyətini itirib, ilk yumadan etibarən sanki bir keratin effekti verir saçlara. Düz və canlı saçlara, parlaq saçlara sahib olursunuz, dəyərli izləyicilər. Bu kütləvi istehsal olunmayıb deyə apteklərdə və marketlərdə yoxdur. Sizə şərh bölməsində qeyd etdiyim əlaqə nömrəsi vasitəsilə əlaqə saxlasanız çatdırılma ola bilər və özüm də sınamışam, dəyərli izləyicilər. Əvəz olunmaz bir nəticəsi ilk yumadan etibarən görünür. Zəng eləyin, əlaqə saxlayın və bu məhsula görə təşəkkürlərinizi gəlib yazarsınız.